Summer's Doll dostlar, hər vaxtınız xeyir olsun və axşamınız xeyir olsun Bakı, Azərbaycan hər vaxtınız xeyir olsun. Deməli, bu axır ki, biraz gecikməklə canlı yana qoşula bildik, çox üzrlü sayın buna görə və bugünkü qonağım Kaliforniya, Santa Monica'da yaşayan həm yerlimiz Efe ləqəbli qardaşımızdır və artıq onu xəttə alırıq. Məcərası çox uzundur, Kaliforniya son durağıdır və ümid edirəm ki, daha danışacağı çox şeylər var. Amerika ilə bağlı, ümumiyyətlə paylaşımlarla bağlı. Hazır biz qardaşımızı xəttə alırıq. Salam, əziz dost, necəsən? Salam. Çox sağ olun, şükür Allah, sizin cəsiniz. Sağ ol, axır ki, biz qovuşa bildik. Çünki dəfələrlə biz cəhd eləmişdik əslində canlı olsun və çox təəssüf ki, o canlı alınmamışdı. Sonra bizim vaxt imkanlarımız məhdud oldu. Bir bu aralar bilirsən özün. Biz tez-tez zaten danışırıq. İlk öncə öz adımdan və izləyicilər adından təşəkkür bildirirəm ki, qəbul elədin canlı yayını. Çünki vaxt bilirəm qızıldı. Sənin üçün iki qat qızıldı hal-hazırdakı dövrdə. Çox sağ ol. Və ikincisi, təşəkkür edirəm sənə ona görə ki, bölüşəcəyim, paylaşacağım çox şeylər var. Bunun əvvəlcədən təşəkkür edirəm. İstəmini sən danışasan, çünki mən özüm danışması yox, mən səni insanlar tanısın deyə bu Efe açmışıq. Efe Xalif kimdir? Nə vaxtdan Amerikadadır? Necə oldu Amerika gəlib çıxdı? Ümumiyyət Amerika məcəra necə başladı? Əvvəla hamını salamlayıram. Azərbaycana, Kaliforniyadan salamlar, ateşli salamlar. Efe Xalik artıq 3 ildən yuxarıda Amerikadadır. Hal-hazırda Kaliforniyada yaşayıram. Silikon Vadi, Santa Clara ərazisində. IT sferasında işləyirəm. Azərbaycanda da uzun müddət IT sferasında təcrübəm olub. Və hal-hazırda da burada yaşayıb, burada işləmi davam elətdirirəm. Çox sağ ol. Necə başladı? Mən biləm ki, Kaliforniya hal-hazırdakı dayanacağında, amma birinci Kaliforniyadan başlamamışsan. Mən belə biləm, Kaliforniyada olmayıb. Ümumiyyətlə, Amerika məcəra necə başladı və necə oldu ki, gəlib Kaliforniya çıxdın? Yəni, niyə görə Kaliforniya gəlib çıxdın? Bəli, mən keçən illər gəldim Kaliforniyaya, 2019-cu ilin yanvar ayında. Mən Amerikaya ilk gəldiyim zaman East Coast-da, yəni Virginia ərazisində yaşayırdım. Hal-hazırda sizin yaşadığınız yerdə. Virginia mənim Amerikada birinci vətənimdir, belə deyim. Virginia çox sevirəm, Virginia çox gözəl yerdir. Sadəcə olaraq, işlə bağlı olaraq, yəni Kaliforniya, Silikon Vadi, yəni IT sferasında işlətmək daha rahat olduğuna görə, yəni mən buraya gəldim. Buraya gəlmək də birə çox gözəl alındı, çünki samolyotla falan gəlmədim. Mən direkt Washington DC-dən buraya qədər maşın sürmüşəm, 3500 mil, yəni kilometrlə 5600. 7-ci gün artıq buradaydım, təmiz 7 gün. 7 gün. Onda bir artıq... Bəli, yəni dayana gəldiyinə görə. Yolsu yəni bir çox ştatları görmüşsən, şəhərləri görmüşsən. Çox ştatları gördüm. Yəni, əsas məqsəd də zaten bu idi ki, yəni belə bir şans hər dəqiqə başı insanın əlinə düşmür. Ona görə, yəni East Coast-dan çıxdığımı səqdə, yəni ki, ştatın bir ucundan, Atlantik Okean sahilindən, Sakit Okean sahilinə gəlirəm və ortada çox gözəl ştatlar da var. Bir çox ştatlarda oldum, Middle State-lərdə oldum, Kansas-da oldum, Illinois-da oldum, ondan sonra Louisiana-da oldum, Florida-dan keçdim, Texas-ı keçdim, New Mexico-dan keçdim, yəni çox yerlər keçdim. Əsas, amma belə deyək, Virginia-da evdən çıxdığımda destination qoymuşdum ki, Grand Canyon. Yəni Grand Canyon yolun üzərində bütün o gözəl yolların hamısını gördüm. Əsas məqsədim Grand Canyon-u ilk görmək idi, çünki doğrudan çox möhtəşəm bir yerdir. Əgərlər indi bizi izləyən Amerikada olan insanlar kim ki olmayıbsa, fikirlərin söz olmasın, şiddətli tavsiyə edərim. Çox gözəl bir yerdir. Mən bir gün səhərdən axşama kimi gəzdim. Yəni, səhər saat 7-də başladıq biz gəzməyə, axşam saat 8-ə qədər. Hələ bitirə bilməmişdik, açığım demişsə ki. Yəni, bir sərə, bəlkə də bir 50% yerinə də biz tam gəzə bilməmişdik, kəşf edə bilməmişdik. Ondan sonra Las Vegas-da oldum. Las Vegas çox gözəl yerdir. LA-da oldum. Yəni, belə aşağı tərəflərdən qalxaraq yuxarıya doğru getdim. Yəni ki, çox gözəl bir trip idi. Yolda hər cür insanlar görürsən. Yol haqqında biz danışacaq biraz, yəni daha genişli danışacaq, daha genişli detallı suallarım olacaq. Amma ilk öncə sualları vermək istəyirəm Amerika ilə bağlı. Daha çox burada iş təcrübəm var. Çünki sən dedin ki, Azərbaycanda da mən işləmişəm o sahədə, gəlib Amerikada iş tapdım, o sahədə işlədim.
Və soruşmaq səhv fərqi, yəni insanlarımıza da biraz maraqlı olsun və Amerika gəlib işləmək istəyən, öz sahəsini davam etdirmək istəyən insanlar üçün məncə çox maraqlı məlumat olacaq. Fərqlər nə idi, qardaş? Yəni, Amerika iş mühiti ilə Azərbaycan iş mühiti arasında fərq nədir? Bir təcrübəli işçi kimi, belə deyək, Amerika'da işləyən bir insan kimi. İlk öncə bunu deyim ki, bəli, yəni IT sferası ümumiyyətlə belə bir sferadır ki, bunun fərqi yoxdur dünyanın hansı ölkəsində olursansa o. Yəni bu IT international, beynəlxalq bir məsələ olduğuna görə, yəni bir çox yerlərdə həmən-həmən eyni şeydir. Yəni 50-60% eynidir. Yəni sistemə əgər bilirsənsə, serverlərdə, hə, burada yeniliklər var, bu fərqlər var. Azərbaycanla müqayisə olunanda çox böyük fərqlər var. Baxmayaraq ki, sistem eynidir, yəni istifadə etdiyiniz Windows əməliyyat sistemi eynidir, kompüterlər deyəlim ki, eynidir. Sadəcə olaraq, yəni insanların dünya görüşü olsun və yaxud da Azərbaycanda idarə etmə olsun, şirkət olsun, dövlət qurumu olsun. Yəni mənim uzun müddət təcrübəm olub Azərbaycanda, istər özəl sektorlarda olsun, istər dövlət qurumlarında olsun. Orayına. Aha, buyur. Orada çox fərqlidir. Kaliforniyada isə ən üstünlüyü budur ki, məsələn, mən buraya gəldiyim təqdirdə Azərbaycanda özüm sistemlərin idarə olunması olsun, server sistemi olsun, şəbəkə sistemi olsun. Burada mən sıfırdan başladım demək olar ki, yəni 15 il bundan əvvəl keçdiyim yolları yeniliklədim, təzədən demək olar ki, keçdim mən. Amma tövsiyə edərəm, yəni hamıya tövsiyə edərəm, çünki fərqlidir. Burada insana daha çox şeylər öyrənir. Buranın polisisi olsun, şirkət strukturları olsun, şirkətin idarə olunması olsun, fərqlidir. Təbii ki, əsas məqsəd də budur ki, kimlərlə işləyirsiniz? Aha, çox var. Çinlilərlə mi, Amerikanlarla mı? Yəni bunların da özünə görə fərqli şeylər var. Aydındır. Sual vermək istəyirəm, əsasən deməli, yeni gələn Amerikaya yeni gəlmək istəyən, planlaşdıran insanlara üçündür bu canlıların çoxu, özün bilirsən. Və təbii ki, bizim burada yaşayan dostlarımız da qulaq asır, o heç. Amma əsasən auditoriya yeni gəlmək istəyən, qoşulmaq istəyən, Amerikada yaşamağı xəyal edən insanlar üçündür. Ona görə suallarım bu kökdə olacaq daha çox. Sənin üçün istər Virginia, istər Kaliforniya, adaptasiya etmək cəmiyyətə, cəmiyyəti anlamaq, özünü bu cəmiyyətin tərk etmək nə qədər müddət aldı və çətin olmadı ki, ilk gəldiyin vaxtlarda yaşadığın hansı çətinliklər oldu? Yəni, belə deyək ki, cəmiyyətə qəbul etməklə bağlı oldu mu ümumiyyətlə belə bir çətinliklər? Bəli, yəni ilk öncə bunu deyim ki, bəli, adaptasiya müddəti hər bir insan üçün fərqli keçir. Kimisi üçün qısa müddətdə, kimisi üçün uzun müddətdə. Amma istərsə Azərbaycanda yaşadığım zamanlardan ta ki götürsək, yəni bir 10 il, 15 il bundan əvvəl kimi götürsək, mən özüm ümumiyyətlə çox səyahət etmək istəyən bir insan olduğuma görə işlə bağlı olaraq bəzi şəxsi səyahətlər olsun. Adaptasiya müddətində çox da elə böyük bir problem yaşamadım, açığım deyim. Həm də dil bilgisi çox önəmlidir. İngilisini bilirsinizsə artıq və xaricdə çox olmuşsunuzsa artıq adaptasiya müddətini biraz daha tez atlata bilirsiniz. Bəli, məndə də özünə görə biraz çətinliklər oldu, hətta çox böyük çətinliklər oldu. Aha. Amma Allaha şükür olsun ki, bu günlər artıq adaptasiya olmuşuq. Yeni gələnlərə məsləhətim, yox, bir tövsiyəm, kiçik bir qardaş kimi və yaxud da bəzən böyük bir qardaş kimi tövsiyəm bu olar ki, adaptasiya müddətin nə qədər zorlu olmağına baxmayaraq biraz səbr etsinlər və hədəf məqsəd qoyduqları təqdirdə, buna doğru getirilə təqdirdə inanın mənə ki, o yolda qarşınıza çıxan bütün problemlərin hamısını asanla dəf edə biləcəksiniz. Mənim əslində elə buradan sənin sözünə qüvvət olaraq ağlıma bir sual gəldi, sual vermək istəyirəm. İlk gəldiyim müddətdə səni qarşılayan, kömək eləyən, dəstək olan Azərbaycanlılar oldumu və yaxud da ki, həm yerlərimizdən at çəkmək ehtiyac yoxdur, amma həm yerlərimizdən hər hansı birində məyus olduğun və yaxud da ki, aldandığın oldumu? Yəni tam səmimi danışaq, yəni belə bir hallar baş verdimi? İlk gəldiyim müddətdə. Bəli, mən ilk dəfə gələndə sağ olsun Azərbaycandan tanıdığım çox yaxşı bir insan var. Yəni indiyənə kimi də hörmətini saxlayıram. Yəni hər zaman olduğu kimi yaxın qardaşdır. Çox sağ olsun əlindən gələn köməkliyi etdi. Evində getdim, qaldım onun 3 gün, 5 gün iş tapılmasında olsun. Hər bir şeylə köməkliyi edib. İndiyənə kimi ona təşəkkür edirəm. Mən buradan salamlar deyirəm. Bilmirəm, izləyirmi, izləmirmi. Amma məyus olduğum, bəli, açığı olub.
Yani bazen insanı o çok pis üzür ki, yani gurbet eldeyi, ama Azerbaycanlılar da burada yani birbirimize karşı böyle bir söhbət. Ama hayat yani herkesten bir cürdür. Yani onun ben böyle fikirleşim ki, milliyetle bir adet yoktu, insan faktörü de tabii. Yani Ay sağ ol. milletin çok güzel numaraları da var. Aha. Üzülürüm. İnsanlıktan kenar Ben numaraları da təəssüf ki var. ben. Ama yani onlara göre değil, bize göre yaxşılar da keçmək olmaz. Hayat da bu. Yani her zaman insanın karşısında problemler de çıxardır. Böyle diye güvenin ittiği insanlar da yaradır. Yani məyus olduğun insanlar da olur. Ama hayat da ne yapabilirsin? Yani hayat bir, ben her zaman derim ki, hayat bir ələkdir. Bunu ələdiyimiz zaman bir ələkdən istifadə edirik biz. Təmizlər qaba dolar, kirlilər hamısı qalar arxada. Yani bu da belə bir şeydir. Ama ümumiyyətlə, yani təzə gələnlərə belə bir sözüm olar ki, kimin asılı olmayaraq, indi kiminsə bəlkə də qohumu, kiminsə sinif yoldaşı, kiminsə məktəb yoldaşı, qrup yoldaşı, Amerikada olan, dəstək olan bir Aha. şey gəlsə, onlara bir məsləhətim bu olar ki, dediğim kimi bir tövsiyem bu olar ki, ilk önce internette mesela çok sağ ol ki sen, ben artık ya sayfa yarandığı günden beri izleyirim. Yani çok sağ ol ki sen defalarca şahsi danışıqları bildirmişsin ki, esas məqsədim budur ki insanlara doğru məlumatları verməkdir. Çünkü internette bu günleri çoxlu qarışıq məlumatlar var. İstər Rusların saytından olsun, Türklərin saytından olsun. Herkesin öz bildiği bir formada çatdırmağa çalışır. Herkesin öz gördüğü prizmada Amerikanı anlatmağa çalışır. Ama yani sen çok sağ ol ki, yani etraflı məlumat verirsen, tek bilgini hakkında yok, diğer ştatlar hakkında da, qonaqları dəvət edirsen, böyle her ştatdan insanlar gelir, o ştatlar barisinde avantaj ve dezavantajlar anlatır. Yani bunlar özü çok güzeldir. Ben həmin insanlara mesela görürüm ki, senin sayfında paylaşılan bu videoları izlesinler, yazılan məlumatları izlesinler. İstər sənədləşməklə bağlı olsun, istər diğer iş tapmağına bağlı olsun, ev tapmaq haricinde olsun. Yani bunlar barisinde etraflı məlumat verirsiniz. Yani o çok hoş bir şeydir. Teşekkür ederim vardı gerçekten güzel sözlerin için ama isterdim ki burada bir sual vereyim senin tecrübeme esaslanarak. Mən istərdim ki, o dezavantaj, avantajlar dedin, yəni üstünlüklər və mənfi cəhətlər, bilməyənlər üçün tərcümə edeyim. Bu, Kaliforniya və Virginia, çünki iki ştatda daha çox yaşamışsan, müəyyən təcrübən var. Bunları bir-birinə müqayisə eləsən, əgər efe xalik olaraq müqayisə eləsən, fərqləri nədir? Bunların bir-birinə fərqləri nədir? Hansı sahədə, hansına üstünlük verərsən, hansı sahədə hansı mənfi cəhətlər var? Bir təcrübəli artıq insan kimi, yaşayan insan kimi. Çok güzel sualdı ve bu sual her zaman beynimde, özümde düşünürdüm. Yani indiyene ki ben avantaj ve dezavantajların analiz edirəm özümde. Yani hem işimle bağlı olarak ben özüm bir Excel file açıram ve hansı bir form data yaradıram. Orada görünen avantajlar ve dezavantajlar görürüm ve netice esasen de bir karar almağa çalışıram. Sizin sualınıza geldiyse ise böyle bir şeydi. Virginia, California. East Coast, West Coast. West Coast. Aha. Virginia çok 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 güzel yerdi. Yani ben çok seviyorum Virginia. Açığım diyeyim. Yani Virginia'da ben ilk defa oraya gel düştüğüme göre yok. Ben yeri yani ilk defa New York şehrine düştüm. Aha. Dostumla akşam saat 8-9'a kim bizi gezdirir bir New York'ta. Yani bakmayın da nerede olmasa Amerika'ya gelmişsen ve ilk yer New York, Times Square, Manhattan. Çok güzel yerdi New York. Yani söz ona yok. Yani ki fizyoloji olarak, şehrin özü olarak. Ama açığı, mesela ki, ben oranı hiç sevə bilmədim. Çünkü çok karışık bir yerdi. Hatta New York mənə bir söz hara hatırlattı, İstanbul'u hatırlattı. Yani Aha. İstanbul bəli, çok güzel yerdi, çok şahane bir yerdi. Ama İstanbul'a gedersen maksimum bir hafta 10 gün kalarsan deyersen ki, ben çıkmayalım artık. Yani ki, adaptasyon olmak çetindir biraz. Ama ona göre dostuma dedim ki, kardeş, xahiş edelim, gel çıkayım New York'tan, gedək Washington'a, ben burada kalmak istemiyorum. Yani artık o ses küyümü diyelim. Ola bilsin belki indi 10, 20 saat samolyotla gelmeyin yorgunluğu mu olsun, o birisi bunların hamısı təsir edir. Ama yani ki Virginia'nın üstünlükleri çok çok çok. Bir, Aha. sakit hayat tərzi isteyen insanlar. Yani necə? İstər təbii gözəlliyi olsun, istər insanlar tərəfindən olsun. Yani heç kim bir-birinə çox dilə dəyib dolaşmaz orada. Dəqiqə başı problem rastlaşmazsınız. Hə, Virginia'nın ve DC'nin biraz bu ortak problemlerinden biri budur ki, indi rasizma falan girmesin, ama bu color deyirlərdi. Yani ki, qaraların olduğu yer her zaman problemden başı zaten açılmır. Aha. Onların olmadığı bir yerde yaşayan sevgilidir, yani sizin için problem deyil. Hatta ben geldim 15-20 günden sonra ben Maryland'da göçtüm. Maryland'da yaşadım ben bir 2 ay yarım. Orada bir işle bağlı olarak.
təsəvvür edirsiniz, yəni Amerika'ya yeni gələn bir insan elə də çox yol bilmirsə, tamam fərqi yox məsələn, yani pul qazanacağım, gedim har olsa, mən hər gün 65 mil qaldığım evdən, yəni 110-105 kilometr mən yol gedirdim işə, avrat gəlirdim. Həmin şəhər, yəni bütün işlə qarların olduğu bir şəhər idi. İndi təsəvvür edirsiniz, Baltimore deyilən bir şəhər var, eşitmişsiniz yəqin ki. Bəli, bəli, Yəni bəli, bəli. Baltimore kimi yerdə, yəni ki, mən gelirdim. 2 aydan sonra mən, o bir şey olmasın bir dın gelirdi ki, mən harbi yaşayacağım, mən qurban olayım, mən Allah eləməsin, burada biri vurur, burada öldürsə, heç kim tapamıyor, böyle artık gelişimle yüzüne məşğul ol. Ama yani, onun da öz maraqları var, yani tabii kendim ki, biraz dil bilgisi, dili bilirsinizsə, biraz da çölde barda olmuşsunuzsa, yani özü aparmağı bacarsınızsa, bunları rahatlıkla atlatabilirsiniz. Kaliforniya. Virginia'nın geleceğim de, Virginia Aha, bitirdim. buyur, Ben buyur, buyur. Virginia dedim ki, ben Virginia'da çok güzel hoşladığım yerler var. Yani ben bugünkü günde deyirəm ki, inşallah ben kaydacağım. Virginia'ya açıq, ben kaydacağım. Ama indi buna zaman var, indi 1 mi, 2 mi, 3 mi, necəsə. Evlerin kıymeti olsun, yani ister kıymet bakımından olsun, kiraya kıymetinden olsun, benzinin bir kıymeti olsun, yani bunlar bakımına bakımda avantajları çoktur. Her dezavantajlar biraz var. Qaraların çox olduğu yerler var falandı. Biraz qanunlar çox sərtdir. Kaliforniya'ya baktığınız Tamam, bir sərtdir. Yani araziyem çok Virginia'da sakin. bu şeyler var. Qanunlar diğer ştatlara bakanda, əsasən West Coast'a baktığımız yerde biraz daha çox sərtdir. Çünkü ona da anlaşılandı ki, paytaxta yaxındır. Washington, Amerika Birleşmiş Ştatlarının paytaxtı olduğuna göre orada biraz sərtlikler de olmalıdır. Ama açığım deyim ki, mesela ben orada 2 il maşın sürdüm orada. Mənim niyə ki birden dolsun, tiketim olmadı, heç bir şey olmadı. Ama geldim Kaliforniya'ya düştüm, ikinci günü birden tiket yazdılar, 550 dolar. Yani kafa gitmişti Başka. yani ki. gelelim indi West Coast'a. Kaliforniya'nın üstünlükleri ve minusları. Kaliforniya çok güzel yerdi. İster təbiyyat bakımından olsun, ister havası olsun. Bu tərəfdən çox yaxşıdır və insanlar biraz daha çox loyaldır. Yəni ki, rasizm söhbəti demək olar ki, yoxdur burada. Yəni, heç kim heç kimə qarışmaz. Daha çox dinamik bir yerdir və təbii ki, baxır haraları. Çox dinamikdir. Dinamikliyi ilə bərabərində də insanların bir-birinə yanaşma tərzi çox fərqlidir. Diskosu Okay. baxdığımız fərqlidir. Dezavantajlarına gəlirsə də dəhşət bahatçılıqdır. Yəni, manyaksiyadır. Səviyyədə çox bahatçılıqdır. Hətta bəzi bahatçılıqları insan anlayır. Məntiqə, logika ilə düşünürsən, anlayarsan ki, Başa nədir düşürüz. bu? Məsələn benzin. Çox mənim maraqlıdır. Niyə benzin bu qədər fərqlidir? Bax, indi hal-hazırda belə bir soru. Siz neçə alırsınız orada benzinə? Bizdə hal-hazırda benzin 1,89-dur. 1 Mən dollar çalınmış. dünənləri benzin almışam 3-10'a. Sizin aldığınız benzin, bizim en yukarı hədd olan benzin var. Premium A-class benzin deyirik. Bəli. Yani çok maraqlı, mənim de maraqlı. Regular'ın, burada regular'ın kıymeti, regular benzinin kıymeti 2,70-2,80'dir. Yani Costco'larda, ucuz Costco'larda ben gördüm ki 2,72 1 dolar, Costco'ydu. hal-hazırda 1 dolar fark var. Ben böyle görüyorum. 1 dolar 1 fark var. dolar, 1 dolar yarım yani. 50 yaxşıdır. Çünkü bu saatlerde bütün her yerde neftin, benzin ve düştüğü yerdir. Ben mesela Virginia'dan buraya geldim təqdirde. Middle State'lerde hele o vaxtı, yani belki dünyanın düz vaxtı, keçen Aha. illeri. Virginia'da mən benzini alırdım 1,80'a, 2,10'a, 2,30'a falan belə alırdım. Middle State'lerde ümumiyyətlə çok ucuz idi. Yani ki mən 1,50'ye, 1,30'a, mən 25-26 dolara pomlu bak benzin vururdum. Sevdiğim bir Aha. şeydi. Geldim Kaliforniya'ya, akşam çağırdı. Kaliforniya şirketinin ilk ilerini dedim ki, benzin alım, girdim 4,85. Yani Vay. tezledin ki 25 dolar bakı doldurmaya pul verirsen ve gelip birden bire 85-90 dolar pul verirsen benzin doldurmana. Yani dedim hatta özür dilerim bir yakın bir dostum var idi. Özü düzü Amerikan vatandaşıydı ve Ərəbdi. Biraz da dostumuz yaşı. Mənim yol yoldaşı oldu. Dedim Dina, I wanna go back. Let's go back man. Adam dedi ki ya Emin 5 dolara benzin mi olar? Manyaksınız siz. Adam özü gelmişti ki baksın görsün buralar necədir. O benzinin kıymetini görsün. Elə kaçtı ki o kaçandı. Yani hiç kimse Kaliforniya Gel. hakkında düşünmürdü. Ayrıca çok ben de razıyam ki adam düşündürür ki niye göre mesela benzin bu kadar pahalı, bu kadar. Tek, ya, tek benzin olması yani der ya tek benzin olsa diyelim ki benzindir de kalkıp da olmasına belədir. Yani gel ucuz maşın sürür ve ona göre burada Tesla falan çok sürürler. Elektron maşın çok sürürler ki benzin ekonomi içinde. Ama evlerin kıymeti de bahadır. Erzakların kıymetinde de fark var. Restorana falan gittiğiniz sevdirde mesela ki, dükkana Hesap daha girirsiniz. yukarı geldi. Tabii ki, tabii ki. Yani orada farkı. Ha, buranın farkı nedir? Mesela çoğu insan sual verebilir ki, bahsede onu da niye istiyor orada? Kaliforniya'nın bir üstünlüğü bundadır ki, iş avantajı biraz yüksəkdir. Aha. Yani iş şeyler daha çok. Esasen de IT ile bağlı olan işler. Fark yoktur. Tek IT olsun, ister IT olsun, ister geri IT sektörler olsun.
Yəni Kaliforniya bu baxımdan biraz daha çox inkişaf edib. Mən özüm məsələn sənə elə bircə yaşam təqdirdə o vaxtı mən Uber sürürdüm. İnsanlarla çox sosial olurdum, yəni danışırdım, maraqlanırdım. Bəzilərinə sual verdilər ki, dedim ki, bəs mən Kaliforniyaya getmək istəyirəm. Olub, hətta Kaliforniyadan insanlar da olub, Vaşinqtona maşına miniblər və hətta bəzi insanlar gedib Kaliforniyaya yaşayan var idi. Heç unutmam, bir dəfə bir yaşlı olardı, bir 50-55 yaşlı bir dayı idi bir dənə. Söhbət düşdü, çox savaşlı bir insan idi, ləzzət elədi mənə. Bir saatlik yolumuz vardı, söhbət elədi. Dedi, mənim özüm Kaliforniyada bir olmuşam, 15 il bundan əvvəl axırıncı dəfə. O mənə çox gözəl bir söz dedi. Dedi, Kaliforniyanın özün, Amerikanların özü bir bariyer kimi istifadə edirlər, yəni atlamaq üçün. Necə? Təmiz ağ Amerikanlı deyərim ki, Amerikada doğulub, böyüyüb. Fərq yoxdur, yəni Amerikanlıdır, geri atıb. Amerikada doğulub, böyüyən bir insandır. Orta məktəb bitirir, universitet zamanı gəlir burada oxuyur. Buranın özü bilirsiniz ki, bəzi universitetlər var ki, yəni dünyanın gəlsin, məsələn, Bəli, Stanford bəli. Universiteti Əsasən də olsun və artıq ya da kino industriyası, IT-dir, bəli. IT sferəsindən bağlı. Məsələn, Stanford University var ki, Stanford University-nin bir çox sahələri var və əsasən tibb sahəsində bütün dünyada ad çıxartmış bir şeydir də. Amma adamlar gəlirlər burada 4 il, 5 il, 6 il, nəticə oxuyurlar bunu və ondan sonra 1 il, 2 il, yəni maksimalda 3 il təcrübə yığırlar və ondan sonra yenə çıxır gedir başqa ştatlara. Ya sakit ştata və ya da hansı ştatdan gəlirsə ora qayıdır gəlir. Çünki nəyə görə? Deyir ki, yəni mən deyir qazandığımı orada yəni xərcləmək istəmirəm mən. Bəli. Kaliforniyanın belə bir şeyi var. Kaliforniya sənə verdiyin abratını da geri alır. Alır. Öz artıqlamasıyla razıyam. Artılamasını alır. Mən məsələn əvvəllər düşünürdüm ki, belə deyək də, mən ay ərzində qazanmışam filan qədər, xərclər çıxana sonra cibimdə 500 dollar qalıb. Əgər mən getsəm Kaliforniyaya, deyəlim ki, orada qazandığımdan 2 dəfə artıq qazansam və yenə cibimdə 500 dollar qalırsa, bu zaman artıq bir qazanmış kimi hesab eləmirsinizdir. Deməli, buna deyirlər biraz more stressful, yəni biraz stresi yüksək olan yerdir. Çünki nəyə görə? Billər olsun, işığın pulu, suyun pulu, kirayəsi olsun, benzin olsun, ora ver, bura ver, ora ver, bura ver. Baxırsan ki, sən ayın sonunda cibində 500 dollar və ya heç 5 dollar da heç qalmayıbsa, başa baş çıxıbsa, deyəcək ki, ilahi, həmin işi təmiz çıxdım mən bu şeydən. Yəni, o söhbətlər də var. Qiymətlərə söz düşmüş gəlir bu momentdə, bəncə sualın yeri var. Kirayə haqları neçədən başlayır? Bir otaqlı evi ayaq tutmaq istəsə gələn adam Azərbaycanlı, Kaliforniya, əsasən də sən yaşadığın area Santa Clara'dır, San Francisco'dur, San Jose area'sı, yəni o areada, o Bay Area. Neçədən başlayır, nə qədər xərcləməlidir bir otağı və ümumiyyətlə ilkin xərci nə qədər olacaq? Yəni, burada depozit verəcəklər, verməyəcəklər, ümumiyyətlə nə qədər olur, necə olacaq bu proses? Ümumiyyətlə belə deyim, yəni Kaliforniya hər bir şeydə iki hissəyə bölünüb. North California və South California diye bir şey bölüblər. Mənim hazır yaşadığım yer North California, yəni Silicon Valley North California yerləşir. North California'da qiymətlər fantastik dərəcədə bahadır. South tərəfləri, yəni LA tərəfdir, Los Angeles tərəfdir və ya da Orange County deyirlər, o ətraflar, oralar biraz bura baxdım səhərdə ucuzdur. Yəni LA tərəfdə mən bir eşit olmuşam orada, o zaman yəni yaşayan eşitmişəm ki, one bedroom apartment, yəni sizin bilirsiniz, Azərbaycanda bu iki otağa bədəldir, yəni bir yatan otağı, bir qonaq otağı. One bedroomu 1300-dən 1400-dən başlayıb, yəni şəhərin yerinə görə tuta bilərlər orada. Amma oranda biraz iş imkanları mı olsun, yəni nələr mi olsun, biraz kriminal vəziyyət olsun. Bura baxanda, hər kriminal vəziyyət olsun, bura baxanda biraz aşağı olduğuna görə orada elə ucuzluq sayılır. North California biraz çox bahatçılıq sayılır. North California'da ucuz yerləri var. Məsələn, Kaliforniyanın paytaxtı Sacramento şəhəridir. Sacramento və Sacramento ətrafında olan yerlər ucuzdur. Yəni, həmən baxdığım səhərdə Virginia'dan, Virginia'nın eyni qiymət sayıla bilər. Yəni, Florida kimi ucuz deyil, amma Virginia kimi qiymətlə eynidir. Yəni, məsələn, bu yaxınları bir tanıdığımız bir insan var, orada tutub 1700 dollara 2 bedroom ev tutan var, 1 bedroomlar 1300-1400 dollara, yəni bu qiymətlər civarında dəyişir. Sacramento və Sacramento çox özür istəyirəm, burada sual verəcəm. Nə qədər məsafə var sizin yaşadığın ərazidən bu Sacramento əvvəllərləyə? Bu nə qədər məsafədir? Bay Area'dan LA'ya, Orange County'ya hardan baxsanız maşınla geçəcək bir 4 saatlik yol var. Aha. Bakı-Gəncə arası gəlir. 150-200 mil, yəni 300, harcısa 200 kilometrdən 400 kilometrə qədər fərq var. Yəni təbii ki, böyük bir ərazi olduğuna görə mən deyirəm. Maşınla bir 4-5 saatlik çəkir yol. Sacramento'ya isə bizdən yaxındır. Sacramento'ya buradan ora maksimumlar 90-100 mil arası, yəni 160 kilometr belə deyə. Maşınla məsafə 1 saat, 1 saat 15-20 dəqiqə. Proka vaxtları deyilsə gəlirləri.
Geldiği bizim əraziyə, Bay Area'ya geldiğimiz təqdir, yani San Francisco ve Bay Area, San Francisco'na ümumiyyətlə, yani çok bahadır. One bedroom apartmanlar rentinin, eğer tək özü tutması için, mən özüm üçün tək bir tane ev istəyirəm tutun, Aha. o zaman 3500'den 5000 dolar arası məbləği gözden çıxartmalısınız. Dəhşət. Ben bu bir Yani ayın bu pulu. one Yani bedroom. ilk götürdüğü Tabii ki bu zaman bir ayın pulu. depozit de ödeyeceksen. Depozit, tabii ki depozit de var. Şimdi bazı yerler var depozit istiyor, bazı yerler var kampanya edirlər depozit diyelim ki. Depozit de burada belədir. 100 dolardan bir ayın məbləğinə qədər dəyişebilir. Yani apartman var ki, siz verebilirler ki 3500 dolar aylık kirası, 3500 depozit istiyorum. Veya da 1500 depozit istiyorum, 2000 depozit istiyorum. Yani farklıdır. O şirketlere, leasing kampanyalarına göre değişebilir o məbləğ. Buyur, buyur. Fikri tamamla son soru Ha, artık. sonra bizim biraz San Francisco'dan aşağı düştüğümüz yani Bay Area tarafı dediğimiz yerlerde, buralarda Palo Alto'da da biraz çok pahalı yerlerde. Ama düşünce Mountain View olsun, Sunnyvale olsun, Santa Clara, San Jose, vakti biraz bu iç tarafına kalka Bay Area'nın, bu Hayward'lı, Fremont'lı, Richmond'lı falan bu taraflar. East Coast'da açığı o bile çok tövsiye etmirəm heç kimə. Çünkü benim özüm olmuşam oralarda çok karışık yerlerdi ve karalarım biraz çox olduğu yerdir ki, o da biraz kriminal dərəcəsi biraz yüksəkdir oranın. Ama en rahat, təmiz, yani sakit yerler sayılır. San Jose olmamaq şərtilə San Jose'nin bəzi yerleri. Yani Santa Clara'dan başlayır. Santa Clara, Sunnyvale, Mountain View, Palo Alto ve böyle yukarı. San Francisco ile San Jose'nin arası en təmiz, böyle sakit bir yerler sayılır. Burada da, mesela mən özüm hal-hazırda yaşayıram, Santa Clara şəhərində yaşayıram. One bedroom apartmanın qiyməti 2400 dollardır aylık. Bir otağ. Bir otağın kıymeti 2400 dolardı. Yani. Bu hala, belə deyim, indi hal-hazırda bu pandemiye göre biraz kıymetler falan düşüb. Ha, burada tapa bilirsiniz, San Jose'de tapa bilirsiniz 1900 dolara, 2000 dolara, 2100'e, hatta 1800 dolar tapa bilirsiniz evler. Ama bilirsiniz necədir, aileyle olan insanlara sərf edici bir şey değil. Sadece Okay. tək adamlar qala bilər. Vaxtı necə insanlar ki, çölde barda çok olur, yani özün başını çıxara biləcək bir adamdır da. Başa Meksikanlar çoxdur, qaralar çoxdur, belə xuliqan bildim. İndi elə suala sözü qüvvət olan sual verməsi. Ümumiyyətlə gəldiyin gündən bəri istər Kaliforniya olsun, Virginia olsun, hansısa bir diskriminasiyayla, kriminalla ümumiyyətlə belə üzləşdiyin bir hallar olub mu? Yəni özün üzərində məsələn immiqrant olduğunu hiss etdiriblər mi sənə? Diskriminasiya hiss məhəllələrdir. etmisən mi? O tam sən mi? Migrant olarak özümü hissettiğim hiçbir şey olmayıb, açığım deyim. Aha. Yani Amerika'nın en çok sevdiğim şey de budur ki, dedim ki, Gebeydan şey, Texas ştatında bazı Azerbaycanlılar yaşayırlar. Mən eşitmişim ki, Texas ştatında bunu il ərzində en az bir 4 dəfə 5 dəfə hiss edəcəksən. Yani sənə migrant olduğunu hiss elətdirirlər. Orada Aha. biraz rasizm yüksəkdir. Ağ Amerikanlılar belə deyirdi, o kovboylar var başında, elinde sigarla falan belə dairələr var ki, hey, o Amerikan, are you migrant, get out from here falan. Yani onu hiss edirsən. Ama mənim özüm şəxsən hiss eləməmişim onu. İstər Virginia'da olsun, istər Kaliforniya'da olsun. Kriminal skor isə hə, bir iki dəfə olub, bəzi nüanslar olub ki, yəni riskli hadisələr olub. Bir də biri Virginia'da oldu, bir qaralarla bir dəfə, az qala hətta belə də yəni davaya qədər getdi, bıçaq davası falan, o birisi, birisi. Ama şükür olsun ki, ən yaxşı qurtardıq, hər hansı problem olmadı. Buranın polisi nə qədər şey eləsələr də sağ olsunlar. Yəni, mən şey, həmişə bunu demişəm ki, Amerika'da çöldə, küçədə qaldığın təqdirdə gedib kimdənsə bir adres falan soruşmaqdansa, məsələn ki, polisə yaxınlaşıb sual verməyin daha yaxşı. Sağ Çünki ən güvənilir insanlar məncə onlardırlar. Polis, mən de tamamıyla razıyam. Mən de Amerika'da yani bilmiyorum neden daha ilk geldiğim illerde düzü polisten zaten biraz çekindim. Çünkü o Azerbaycan'dan gelen bir adet tane vardı. Beynimizde hava vardı ama sonraki müddetlerde ben yani polis görende hakikaten artık öyle bir çöz dedemi görmüş kimi yani kardeşimi görmüş kimi olam. Yani sanki öyle bilirim ki tek değilim de yani, bu beni koruyacak. Rahat olam. Özümden asıl değil ve herhangi bir derdim olsa, sənim olsa da, yani hatta yol soruşmak istesem belə polis maşınına yaxınlaşıp soruşacağım. Özümü belə öyrəşdirmişəm. Ya yani, bu Ama mənim esas olur. daha bu mənə belə bir özümə rahatlık getirir. Sual vermək istəyirəm. Virginia'nı bildiğinde Kaliforniya'na bağlı bir sual vermək istəyirəm. Geldin düştün oraya. Orada Azerbaycan icması necədir sənə qarşı münasibət? Ümumiyyətlə Azerbaycan icması fəaliyyətini necə değerlendirirsen? Ümumiyyətlə orada icma var mı? Ümumiyyətlə Virginia ile Azerbaycanlıları ile Kaliforniya Azerbaycanlıları arasında fərq var mı? Hissələmisən mi? Vesaire vesaire. Mən belə deyim, yani ki çok sağ ol, yani çok güzel bir sualdır. Burada mən indi bizim milleti de şeye bölmek istemiyorum. Yani Azerbaycan'da her zaman Azerbaycan'dır. Mənim özüm şəxsən demişəm bunu. Yani çok olub
Azərbaycandan gəlib, əlimdən gələn qədər, yəni çalışmışam, köməkliyim deyim, yolda göstərim, ev tutmağında olsun, iş tapmağında olsun. Kaliforniyada Azərbaycan icması çox gözəl. Mən özüm şəxsən yəni çox şokdaydım. Çünki Virginia'da biraz, bəli, yəni Virginia'da vay da orada Azərbaycan dostlarım var mənim, yenə kimi danışıram, elə biri sən olsun. Diğer dostlarım var orada, yəni yaxşı insanlar var, danışıram, əlaqəni saxlayıram, tez-tez görüntü ilə olsun, falan olsun. Hətta bəzi də burada dur, gəlmişlər, görüşmüşük də belə. Amma Kaliforniya'da Azərbaycanın icması, mən deyərdim ki, Amerika üzrə o kişi götürmüşəkdə ən çox hoşuma gələn icmalardan biridir. Burada yəni bir-birinə daha çox dəstək olurlar. Birlik reklam kimi olmasın, hə, reklam kimi olmasın, məsələn, burada bir Azərbaycan cəmiyyəti var, Həmid bəy də onun sahibi. Reklam niyə olur, demək lazımdır. Hə, yəni Həmid bəy, məsələn, üçün də Allah razı olsun, o insan düz, yəni belə bir şey var ki, heç kim deyir, o rusların bir sözü var, deyir ki, mən şampan deyirəm ki, hamıya yaxşı olan bir sözü var. Amma ola bilsin ki, kimsə xoş şeyə, kimsə xoş şeyə, amma şəxsən mənim özüm, yəni qırağda müşahidim təqdə, yəni bu insan görmüşəm ki, hər zaman Türkdən sonra, yəni babacan bir insandır. Hı. Əlindən gələn qədər hamıya dəstəyin də olur, kömək də olur, iş də verir. Məsələn, hətta bu yaxınlarda son 3-4 gündən əvvəl idi ki, bu pandemiyaya görə, indi bilirlər, söhbət məbləğindən getmir, vəqti ilə getmir. Üzr istəyirəm, hamı evinə tərəvəz də alır, ərzaq da alır. Soğan olsun, kartof olsun, bir dəfə şey edirlər, türübdən veriblər bura, bütün Azərbaycanlılar, gəlin götürün. Yəni bunu belə təmənnasız verirlər. Yəni hamıya bir kisə, bir kisə kartof olsun, soğan olsun, özü 50 elviyyəsi. Yəni balaca da bir şey, 50 elviyyəsi bir şey. Hətta bu kimi bu çürüyəcəyi, hə, yəni bu çürüyəcək deyirdim evdə. Söhbət deyim ki, orada məbləğdən getmir. Hər şükür olsun, yəni burada hamının bəlkə imkanı var ki, onu almaq, yəni maksimum 10-15 dollar pul edəcək onu yeməli. Amma o verilən dəyərdən söhbət gedir ki, yəni düşünməsi, hə, yəni o tərəfdən çox yaxşıdır ki, Həmid bəyin özü Azərbaycanlılar, biz burada keçən piknikdə oluyor Azərbaycanlıların, konsertlər təşkil olunmuşdu, New York'dan Elariz bəy gəlmişdi, konsertdə iştirak eləmişdi. Yəni burada Azərbaycan izması mən gördüm ki, çox gözəldir. Hə, var, bəzi Azərbaycanlılar vardır, narası deyək ki, indi özlərini çəkib qoyublar biraz yuxarı təbiyyədə. Tamam, Allah hamının işini avan verəsin. Yəni, heç kimi işinlə, heç kimi, mənim şəxsən heç kimi işim yoxdur. Allah hamının qazancını, ruhusunu bol eləsin. Amin. Amma yəni, burada çox gözəldir. Burada yəni, Azərbaycan izmanı çox gözəldir. Yəni, fikir və əslandırmaq üçün, sual verməsin, daha çox dəqiqləşdirmək üçün. Belə başlayayım ki, sən... Kaliforniyada Azərbaycanlıların dəstəyini daha çox hiss eləmişsən, nəinki Virginiyada, yəni müqayisə götürsək. Belə deyək, yəni dəstək deməzdim, dəstək fərq yoxdur, hə, yəni burada daha çox olub, orada da sağ olsun, yəni tanıdığım insanlar olub ki, haqsızlıq olmasın, dəstəyində olublar, məsləhət verirlər, istər maddi, istər mənəvi dəstəkləndə olublar. Amma Virginiyada açıq deyib ki, orada bir var pərakəndə halladır. Yəni məsələn ki, mən səninlə şəxs olaraq yaxınlaşıram ki, mənə falan mövzuda bir kömək lazımdır. Aha. İstər maddi vəxt, istər mənəvi. Yəni sən bunu şəxs olaraq tək edirsən mənə. Orada pərakən, yəni tək-tək kimdən seçə edirsən. Amma burada isə ən bətalda problemim var. Yaxınlaş Azərbaycan cəmiyyətinə, Həmid bəy var. Həmid bəy, mənim belə bir problemim var. Məsələn, ev tapmaq problemim var və ya imkanım yoxdur ev tapmağa. Və ya bu problem var. Sağ ol, sən əllərindən gələn qədər, yəni orada baxırsan ki, Fərhad var. Həmid bəydir, bunlar hamısı yəni əlindən gələn qədər kömək edirlər ki, sənin məsələni həll etsinlər. Yəni bir cəmiyyət olaraq. Aha, çox gözəl. Bu arada çoxlu salamlar var. Əsasən də Ramirdən salam var. Adəm qardaşımdan salam var. Ramir tanıyırsan, yəni Ramir tanımayan yoxdur. Yəni maşallah bütün Kaliforniyanın yarısı Ramir dayılıq eləyir, əmliyə eləyir, atalıq eləyir hamısına. Və bir başa vurursan, maşallah Allah təala eləsin. Ramir də bizim qonağımız olacaq bir gündə baxsa inşallah. Mənim sualım nə ilə bağlıdır? Sualım həftə sonlarını Efe Xaliq nə ilə keçirir, necə keçirir, nə iş görürsən, hara gedirsən, ümumiyyətlə yaşadığın yerdə hara məsləhətdir, nə kimi yerlər var və bunu necə dəyərləndirirsən? Əgər həftə sonun varsa təbii ki. Həftə sonları belədir ki, ay ərzində maksimum bir ya iki dəfə buna imkan olur. Çünki... özü bilirsiniz ki, Kaliforniyada bir yerdir ki, burada məcbur işləməlisən, yəni hər gün işləməlisən. Dayanmaq olmaz. Yəni bir gün dayanmışsansa, bir gün istirahat edirsən, yəni sən nəzərdə saxla ki, iki həftə sonun getdi sən. Yəni bunu sən pakrobat eləməsin, yerinə qoymalısan bunu. Amma Kaliforniya çox gözəl, çox gözəl gəzməli yerləri var, yəni təbiət olaraq, ondan sonra, yəni çox möhtəşəm. Məsələn, bir əndərə mənim özüm qaldığım evdən haradasa 50 mil aralıqda idi. Half Mumbai araya deyirlər. Çox gözəl bir yerdir. Hətta şəkillərdə paylaşmışdım. Aha, görmüşəm, bəli. Gördüm orada. Yəni ki, yəni golf
şeyi var orada, meşhur bir otel var. Yani getdi onun arasında hamısı pulsuz falan gelirse. Yani ben özüm şahsen şoktaydım ki, yani Azerbaycan'da belə olsaydı onu bizi çeperine yakın bırakmazlar ki, uşaq gelin burada Vallahi sizin yeriniz deyil. Yani garajına kadar pulsuz şey bilər ki, buyurun gelin istirahat edin, gezin her taraflı. Çok güzel yerler var. Santa Cruz deyilen bir arazisi var ki, çok sevirəm oranı. aha. Carmen deyilen bir yeri var ki, çok çok sevirəm oraları. Yani okyan sahilinde, böyle dağlıq, təpəlik falan, ideal bir, mühteşem bir mənzərədir. Məsləhət görürəm. Allah'ım yaksımət Dostum bir eləsin. de Yani göl var aventura orada bir olmak. tane. Ne göl? Tahoe Lake. Evet. Tahoe Lake vardı. Keçen de olmuşam Tahoe Lake'de. Yayda oldum. Mühteşem. Yani sözden ifade olunabilmeyen bir gözelliğiydi. Yayı bir güzelliği, kışı bir Bir güzelliği güzel olan yer. diller. Çok güzel bir yer Tahoe Kış Lake. demiştik. Yosemite Buyursun. Park var. Yosemite Aha, bu Park buyursun. var. İnşallah planda var. Gedim var. Gitmemişim hele ama diller çok güzel bir park orada. Kış demişken kış nece kesir orada? Yani ümmet şimalda bilirim ki biraz soyuqlar hiss olunabilir. Yani ümmet hakkında kış tat geçirmiyor. Kış var mı? Yani kış hissedemsen mi Kaliforniya? Yoksa nece? Qış belədir ki, Kaliforniya'da esasen Bay Area'da, benim yaşadığım Bay Area'da bir dənə qar yağmur. Ama he, sıfırdan aşağı düştüğünü görmemişim temperatürü. Ben geçen de burada şey dedim, sıfırdan aşağı düştüğünü görmedim. Ama çok soğuk olur. Yani çöle kurtkasız falan çıkmak mümkün değil. Aha. Yayı ise çok yaşaydım. İsti olur yoksa serinliği var yani biraz nece? İsli var Hele ama Azerbaycan'da Virginia'dan gördüysen farklı neye olarak karşı harar ha, mısın? ya Azerbaycan, belə deyim, Azerbaycan havası, Bakı havası, Virginia havası hemen hemen çok okşuyor birbirine. Bəli, Yəqin aha. görürsün, Evet. nəmişkənliyi var. Sadece Azerbaycan'dan Virginia arasında bir fark bundadır ki, Virginia'da yaşıllıq daha çoxdur. Azerbaycan'dan da betonlardır Bakıda, hara Evet, çok baxırsan. təəssüf, O bəli. çok şey deyir ki, nəmişkənlik toz sapanı yapışır. Ama burada rütubət edilen bir şey yoxdur. Yani burası Çok simudur. iyi. Ha, çölde bile görsen ki 35 derece, 40 derece istediği olur. Yani quru istedir de. Yani gün adamın belə deyir, başından vurursan ki sniperden durup bir daha tap buradan beline. Ama qurudur. Aha. Kölgeye kesilsen ama hemen o günün altında bir kölgeliğe kes ağacın altında 10 derece olsa Serin. görsen ki nasıl bir serinlik istedir. Ha, çok maraqlıdır. Mən təəssüf ki, Kaliforniya'da olmamışam. Yani sadece danışanları eşitmişəm. Ümumiyyətlə bir sual vermək istəyirəm. Bu Azərbaycanla bağlı söz düşmüşkən bir sual. Yani artıq neçə müddətdir buradasan da. Yani Amerika'da yaşayırsan, sən Virginia, sən Kaliforniya, yani gəzdiyin, gəzibsən, görübsən. Ümumiyyətlə Azərbaycan üçün darıxmaq var mı? Ümumiyyətlə belə bir hal gəlir mi? Yəni O tabii darıxırsan ki. sən nə üçün darıxırsan? Və yaxud da ki, deyək ki, yaşadığın, böyüdüyün zona üzrə. İndi Azərbaycan ilə mən ümumi götürürəm. Ola bilsin kimsə Bakı üçün darıxır, kimsə ola bilsin rayonu üçün darıxır. Yəni varsa belə bir şey. Ümumiyyətlə belə bir şey var mı? Efe Tabii ki qalib yani darıxır mı? Azerbaycan ne kadar olmasa vətəndir, torpaqdır. Yani biz orada doğulmuşuq, orada büyümüşük, təhsilimizi orada almışıq. Tabii ki ilk önce insan öz əzizləri üçün darıxır. Aha. Yani ilk olarak öz etrafında olan azizlerin için darıxırsan, doğu kökünün bağlı olduğu, bəli, yani ben buradan Masallıya ateşli salamlar deyirəm. Ben de Yani masallı ateş salam diyorum. Ben. masallı torpağı da orası için çok teşekkür darıxmışam. İnşallah Allah'ın izniyle yani kısmet olsun, gelip gelmek İnşallah ben. olsun. Yani tabii ki insan darıxır, Azerbaycan için darıxırsan bazen yani. Bəzi hallarda beynime ne vurulacağını deyim. Aha, çok Azerbaycan'da maraqlı. son illerde bu Azadlık Prospekti ile 28 Mayıs kesişmesinde bir köz döner var idi. Bir uşaqlar en tez yeri burada oturardı. Aha, Yani çok bəzən tanıdım o ya. Hayır usta, beynime o düşür. yani ben tanıdım Yani ustam ya o bari. döner için veya da bulvarda oturup orada bir iki mahtı o veteranların sayısından sayısı ediyor. Yani onun için çok dəhşət tanıxıram bəzən. Aha. Hatta bazen dostlarım diyorsan zəng edirlər oradan ki Emir gel sen şerefe bir çay içirəm mən bir mahtı ve indi düzü bir mahtı yəqin ki qalxır veteranlar da çay içirir yerim məlum deyirəm mən çok sağ olun Allah razı olsun yaxın dostlarıma deyirəm ki boğazınızda qalsın falan deyə zarfatını zeydiyim Yani darıxmaq var. Darıxmaq tabii olur. ki tabii ki tabii ki yani insan kökün keçmişin ondan insan deyil ahimiyyətlə yani heç kim keçmişin ondan məsəl Evet, burada bir sual vermek istedim. Eğer sözümüzü, fikrimizi tamamlamak için uygun olsun diyene. Eğer ki 3 yıl diyelim, 4 yıl neçə ildir buradasan, yani müddəti diyelim, 3 ildən çoxdur mən bilirəm. Geri qayıtmaq imkanı olsaydı, yani zamanı, Efe Xaliq neleri etməzdi? Veyahut da neleri edərdi? Əgər geri qayıtmaq imkanım olsaydı Amerika'ya daha tez gələrdim. Aha. Daha Düşünürsen tez ki gələrdim. meğer şeylerde geç kalmışsan. Tabii. Aha. Ya daha tez gələrdim mən Amerika'ya.
Hətta olub, yəni 2010 il bundan əvvəl belə bir variant şans düşmüşlərmi ki, mənim gəlməyimlə bağlı olaraq. İndi sadəcə bəzi şəxsi məsələlərdən mən gələ bilmədim. Təbii ki, orada artıq onu şey eləmək olmaz. Çünki takdir ilahimi deyəlim. Bəli, qismət şey, Bəzi bəli. hər qismətdir, ona görə gələnmədim. Ondan sonra mən belə şükür olsun. Mən hər zaman Allahıma şükür edirəm. Yəni Ha, naşükür çok insan şükür. deyiləm mən. Nə veribsə deyir, nə zaman veribsə gözəl verib. Yəni ona bir Ha, sual yoxdur. çok güzel. Ve bir tane de sualım var. Biraz da bu psikoloji sualı, daha bir psikoloji sual. Yani çok maraqlıdır mənə sənin Amerika ilə bağlı da belə deyək ki, fikirlərin. Yani Amerika'da sence gelen Azerbaycanlılara, yani ilk gel yerleşmek isteyen, ümumiyyətlə bundan sonra köçəcək Azerbaycanlılara neyi etməməyi veya da neyi etməyi məsləhət görərdin? Yani neçə illik təcrübən var da, yani en azından da bir çox ştatları görmüşsən. Nəyi etməyə gəldiyimiz, ilk öncə belə deyim ki, nəyi etməmək lazım olduğunu deyim, çünki onda çox da uzun bir siyahı deyil. Nəyi etməməlidir? İlk öncə qanunlara çalışıb əməl etməlidir. Çünki yəni, Amerikanın belə bir üstünlüyü var ki, Amerika kiməsə qapı açıbsa, kiməsə qucaq açıbsa, Amerika bir söz deyir ki, yəni ki, qanunlarımı izlə, çünki burada qanunlar insanlar deyil, burada qanunlar şərtdir. Amma o qanunları nəzarət edəndə insanlar da hamının səhv ola bilər. Qanunlara ilk öncə diqqət etmək lazımdır. Yəni çalışmaq lazımdır ki, qanunsuz bir işlərə çox şey eləməsinlər. Və indi cavan ola bilər, subay ola bilər, evli ola bilər. Yəni o kateqoriya da fərqlənir biraz. Subaylara, cavanlara məsləhətim bu olar ki, pul gəldiyi təqdirdə, yəni artıq o pul qazanmaya başlayırsan, təbii ki, olur ki, bir ayda qazandığın pul Azərbaycanda 6-7 ay qazanacağın pula bərabər Baş olur. kazana bilmirsen ondan da şey Hə, yəni ona şey deyəndə həmin o pulu görüb həmin dəqiqə belə deyim, o cızıqdan çıxmaq lazımdır. Çünki çox Tamamıyla razıyım. uçuruma gedən insanları görmüşəm mən burada. Yəni Bəli, mən də subaylardan təəssüf olsun, ki, razıyım. cavanlardan olsun, çoxsun görmüşəm mən. Çıxmaq lazım indi burada tam belə detaylı girməyəcəm məlumatlara. Nələrə diqqət etsinlər? İlk öncə bunu deyim. Əgərləri Green Card olanları təbrik edirəm. Buradan bu ilə Green Card'dan təbrik edirəm. Çox təşəkkür etsin. Mənim öz bacım, qardaşım oynadılar. Onlar unutmadılar. İnşallah o da alır növbəti Tanıdığım, illərdə Allah. inşallah qismət. Onları ilk öncə təbrik edirəm. Və onları sözümə istəyirəm ki, sizin sınavda ilk şans verilib. Yəni ki, Amerika kiməsə qapı açıbsa, bundan daha yaxşı istifadə eləsinlər. Niyə görə? Çünki Amerika yəni doğrudan da çox gözəl bir yerdir. Azərbaycanda deyilən kimi Amerika dağılır eləmir, heç bir yerdə dağılmır. Amerika hər tərəfli öz şeyində durub. Amerika gələndən sonra zaten insanlar 1-2 ay içində görə deyirlər bunu. Amerika ayrı bir dünyadır. Diğer yerler Avrupa, Asya, Azerbaycan ayrı bir dünyadır. Yani bunlar sanki Tamamdır abi. oradan da ayrılırlar. Her tərəfdən de müsbət tərəfləri çoxdur bunun. Burada Amerika bir insanı sevmir. Tembel insanı sevmir. Bura geldinizse tembel olmayın. Yani üzerinize işleyin. Diyelim ki siz bu günleri bir yerde işleyirsiniz. Aynınıza 1.000 dolar, 2.000 dolar maaş alırsınız. Ela süper. Yani Azerbaycan'a bakınca çok yaşa məbləğdir. Ama bununla qani olmuyor. Özü üzerinde işleyin ki daha da yukarıya doğru yedəsiniz. Yani ben insanlar tanıyorum ki Amerika'ya gelip artık adam 4 ili 5 ili burada ve de taksi. Deyir kardeş, mənim ponla bəsdir. Hə, onu da saygıyla, hörmətlə yanaşır. Ama kəsən bir şey var. Yəni hamı IT, hamı doktor, hamı müəllim olacaq deyə bir söhbət yoxdur ortalıqda. Amma Amerika özü üzərində işləyən insanlara doğrudan da qapı açır. Razıyım. Kim ki öz üzərində işləyir, istər təhsil baxımından olsun, istər dil baxımından olsun, istər dünya görüş baxımından olsun, hər bir şeydə sadəcə qabağa doğru gedirsən. Amerika'ya geldinizsə, tənbəl yandaşını artık qoyun bir qırağa. Yəni mənim özüm olub ki, məsələn, maşında da yatmışam. Nə bileyim, yəni ev olmuyor diyelim ki, otel tutmuşam, oteldə də qalmışam ki, yəni hər hansı bir şey. Amma onunla bərabərində heç vaxtı həvəsdən düşmür. Gələn insanlara birinci növbədə dediyim budur. Amerika'ya düşən kimi sizə dollar çıxardı verməyəcəklər. İlk müddətlərdə biraz çətin olacaq. O, cüsusən bir Türklərin bir fıqrası var. Təməllə Dursun dost alırlar. Dursun Amerika'da New York'da yaşayır. Təmələ deyir ki, ula Təməl, burası çok güzel, dur gel bura. Burada ağaçtan dolar topluyorsun, yerden dolar yığırsan. Temel duru gelir New York'a düşen kimi yeri ben 100 dolar tapır. Deyir ula hemen gelen gibi iş mi olur diyor. Yani bura öyle bir şey de değil. Ama həvəsdən düşmeyin. Hiçbir zaman həvəsdən düşmeyin. Çətinlikler olacak.
Fərqli-fərqli insanlar var. Amerika güzgüdür. Mən bunu həmişə demişəm. Amerika güzgüdür. Amerika insanların kim olduğunu, bəzi Azərbaycan bilər ki, əsgərliyi söhbətini atırlar ki, hər kişilər üçün əsgərliyi bir güzgü məktəbidir, kimin nə olduğu çıxır üzərliyir. Amma burada Amerikada fərqi yoxdur. Kişi, qadın, yaşlı, cavan. Amerika güzgüdür bu insanlar üçün. Yəni, Amerikada kimin nə olduğu üzrə çıxacaq zaten. Yəni, ilk 3 ay, 5 ay, 6 ay üzrə çıxacaq bu ortaya. Pulu görən kimi üzrə istəyirəm, yəni, cızığından çıxan mı biləcəksən artıq, və yaxud da pul olan kimi yox, bu insanın qabında, yəni, insanlıq var, bu insanlara çıxacaq ortaya. Yəni, bunların hamısı bir üzrə verilir. Mən özüm dediğim kimi, 3 ildən yuxarıda artıq buradayam, çox insanlar tanıyıram, amma baxırsan ki, yəni, əlaqə saxladığım, filtrdən kimlər keçib onları saxlamışam. Çünki bu güzgü də oradan özünü göstərir. O insanın tanıdığı gibi mən peşman deyiləm. Sevinirəm əslində baxanda. Mənim əslində sualım elə bundan bağlı. Sən biraz mənə qabaqladın. İstəyirəm ki, daha detallı cavab verəsin. Ümumiyyətlə, Efe Xaliq bu 3 il ərzində, 3 ildən çox müddətdə buradadır. Hər hansı bir peşmanlıq keçib, yəni ki, nəhal bura gəldin, qayıdım Azərbaycana. Belə bir peşmanlıq olub mu? Yox, onunla bağlı peşmançılıq çəkməmişəm. İnsanlarla bağlı olub. Məsələn, kimsə çox məlumdur. Amma obşi belə Azərbaycana qayıtmaya bağlı, Allah şükür olsun ki, hələ bu günə kimi deməmişəm. Belə bir şey olmayacaq, qaydım, gedim, mən burada nə işim var, belə bir... Yox. Suallar var, mən istəyirəm o suallara keçək bir yavaş-yavaş, çünki sənə vaxt almaq istəmirəm. Deməli, Maya xanımın bir sualı var, çox maraqlı sualdır. Mikhail Partnovun belə bir deyil, məktəbi var, Testirovşik oxumaq imkanları var, belə yazır, Testirovşik. Və sual verir ki, Testirovşik nədir? Yəni, mənim sahəmdən dur, sənin sahəndir bu. Yəni, biz işlədiyimiz sahədir. İstəyirsəniz, ailəsi, ümumiyyətlə, nə demək istəyir? Testirovşik deyəndə nədən söhbət edir? Və bu sözü çox işlədir. Azərbaycanlılar bunu deyir ki, falan kəs Amerikada testirovşikdir. Yəni, ümumiyyətlə, nədən söhbət edir? Nədir bu belə? Və bu işin imkanı Amerikada necədir? Testirovşik yox, ona deyirlər QA tester deyirlər ingilisindəsi. Yəni, yazılanların data məlumatların test olunması və ya da kimsə proqram yaradırsa, bu proqramların test olunmasıdır ki, onun iki forması var, manual və automation. Yəni, biri var ki, manual özüm kodlarla verir həmin proqramın, softun plusların, minusların çıxarsan ortaya. Amerikada bu sahə hazırda çox yaygın bir sahədir. Azərbaycanda açıqda o qədər çox məşhur deyildi. Razıyam. Yəni, günü bu gün özündə belə, yəni ki, Azərbaycanda QA tester bəlkə də barmağın səsi 5-10 nəfər insan var. Yəni, mənim tanıdığım elə 1-2 nəfər insan var. 5-10 nəfər maksimum. Amma Amerikada çoxdur. Çünki nəyə görə burada bir çox proqram yazan şirkətlər də çoxdur. Böyük şirkətlərə məcburdur bu fakt. IT-yə yeni başlayan bir insanlar üçün məsləhət görərəm. Yəni, kim ki IT sferasına atılmaq istəyir, onlara məsləhət görərəm. Amma deyim ki, sən qarış bunu öyrənməklə 5 il, 10 il, 15 il, sən ümrəxan ki, buna çörək yetsən, yox, hələ bir söhbət yoxdur. Çünki artıq bu QA testin özünün dərəcəsi level-ı baxırsan ki, aşağıya doğru gedir. Yəni, QA testin sənə lazımdır başlanan. Yuxarı qalxmaz. Okey. Eşidəbilirsən bizi, Efe? Eşidirəm. İkinci sual var, növbəti sual budur ki, Jalak Hanım bir ümumi sözcüdən ona bunu sual şəklində sənə ünvanlayacağım. Ümumiyyətlə, Amerikanı sevməyən, yeniliklərə açıq olmayan, dil öyrənməyə ərinən, işləmək istəməyən, Amerika haqqında heç bir məlumatı olmayan deyən insan burada nə iş var? Amma belə insanla qarşılaşmışsan mı? Yəni, Azərbaycanlılar... Çox. Belə insanların Amerikada qabağına çıxıb, Amerikanı sevməyən, Amerikanın adət ənənələrini lağa salan, alçatmağa çalışan, Amerika dilinə qarşı, belə deyək ki, öyrənmək istəməyən və yaxud öyrənə bilməyən, belə insanlar qarşılaşmışsam, istər Azərbaycan, istər başqa millətlər yedin. Açığı yəni olub, yəni görmüşəm, elə insanlar bilə çox görmüşəm mən. Həmin insanlara açığı zatən tükləm sözülməsi, yəni ki, biraz acıyıram. Yəni, deyirəm ki, öz vaxtıva heyfin gəlsin. Amma elə insanlar var, o tip insanlar, bəli, Jarax ham dediyi kimi, Amerikada yeri yoxdur. Amerika zatən insanlar sevmir. Yəni, o insanlar bir müddətdən sonra onsuz da özləri şey edəcəklər ki, ya qayıdacaqlar Azərbaycana, ya məcbur örgənib artıq nə isə bir şey çalışacaq tutsunlar, ya da ki, burada çox aşağı vəzifədə, yəni çox aşağı aylıq gəlirlə həyatın sürməyə davam edirlər. Demək, burada bir qardaşımız var, Adəm Əskərzadə. Bəxtlar, sən şeyin adını tutdun, Kaliforniya mərkəzinin. Adəm qardaş istəyir ki, olan əlaqə saxlasın. Yəni, orada Həmid bəyə yazsalar və yaxud da ki, oranın təşkilatın
əlaqə saxlama nömrəsini və yaxud da ki, sənə, yəni ki, yazsalar sənə yönləndirə bilərsən onlara. Mən belə Təbii başa yandıra düşürəm. bilərim. Hətta Facebook'ta sayfa da var. Yəni Azərbaycanlıların cəmiyyəti ASC gedir. Azərbaycan Societen Committee belə gedir. Oradan yaza bilərlər. Fərqi yoxdur. Mənə də yazsalar mən yönləndirə bilərəm. Problem deyil. Okey, mən düşünürəm ki, Adəm qardaşımın suallarına cavab verdik. Salamlar var, təbii ki, Laçın Cəbrayıl salamlayır və eşq olsun deyir. Salam Laçın. Moldova'ya salamlar. Sual, bir dənə sual, Sarı xanımın sualı var ki, Efe qardaş nə işlə məşğuldur orada? IT. IT sahəsində, aha. Sistem ve şəbəkə bəlim. Mən nə işlə məşğuldur, burada bir şey yadıma düşür, çox maraqlı bir sual vermək istəyirəm. Gəldiyin gün, yəni, məsəl üçün, mən gəldiyim gün Karapka bağlamışam, pizza. Sen geldiğin gün hansı işten başladın Amerika'ya? Amerika'ya geldim. 3 günden sonra Move işine başladım ben. Ev Aha. kötürtme. 15 Yani gün orada işledim. bizimkiler biraz o yani fehlali 5 dakika. Fehlali, ha, fehlatçılık. Fehlatçılık, fehlatçılık. Yani bunda hiç sen utanacak bir şey de yoktu. Yani. Yani kişi, özür dilerim deyir, baştan da su çıxardıb, ailəsinə pul kazanlar, özün şey deyə bilər. O hiç de ayıp bir şey deyir. Hemen birinci fehlatçılıktan başladım. Move Aha. işinde. Hatta indi kim yanındadır ki, sağ olsun buradan kardeşlere, Ferit kardeşlere salamlar deyirəm. Çok yaxşı olandı. Sağ olsun, yani üç defa şeylerdi, kabul etti, getdim işlemişim. Ama orada 200 defa uşağlarla çıkmıştım. Aslında bakanlar demeli, onlar beni həmin gün çok iş etmeli deyirdiler. Çünkü ben örgənirəm. Yani göstermedi de ki, baxın, Okay. karpka formalı şey izleyirler. Ya üzü istedim, ya çok, dava götür bunu, götür bunu. Həmin günü akşam saat 5'te hissedim ki, ayaklarımı artık hissedemiyorum. O derece yüklemişler O da ağır beni. işlemiştir. Ya, çok pis şeylemişlerdi. Aslında bakan da ona mən salmalı değiller o işe. Onlar sadece göstermediler. Bak karpka belə bağlanır, bu buradan götürülür, ne bileyim belə daşınmalı, ne eləməlidir. Ha yo, bunlar sanki bir ki beni 20 ildir fəhli işlerim, ya dava gel buraya. Şey elədiler. Ve səhərsi gün Fərid gördüm şey elədi ki, ya, bu uşağı evini incitmişsin. Bir şey deyim ki, Fərid mən işləmək istəmirəm. Daha çox belə iş olsa, qatdı ki, Emil necə işdi ki? Deyir, ama qarif, qollarım ucu qopdu deməm. Karpka daşımaqdan, şey daşımaqdan. Özellikle ki, arabasız falan. Həm uşaqlar saat danlayıb ki, ha, belə eləməyim de size bu təzə gəlib bu uşağı. Hələ orqanizması tam şey deyil. Ama tabii ki onu insan namazı için. Ha, fəhlənin içine başlamışam. Bir sual var, o sualı istedim birinci oxuyam, sonra mən sualıma keçəcəm. Sual çok maraqlıdır. Miqrantlara dövlət dəstəyi olur mu, var mı? Ümumiyyətlə özündə bunu istəyirəmsən mi? Açıq sən mi? Təbii ki, əgər məsələn siz rəsmi olaraq siz burada rəsmi yaşayırsınızsa, fərqi yoxdur. Yəni, Aha. Green Card'ın özü belə miqrant sayılır əslində baxanda budur. Yəni, bu da Bəli, vardır. Green tamamilə Card'ın özü belə bir miqrantdır. Siz pasport almayan kimi siz miqrant yaşayırsınız. Əgər siz vergi ödəyirsinizsə, hər hansı bir kriminal sorunuz yoxdursa, məsələn, bu hal-hazırda pandemiyanın dövrü olaraq, təbii ki, yəni, burada dövlətiniz o 1200 dollar stimul çek hamıya verdi. Fərqi yoxdur, neçə nəfər ibarətdir. İşsiz, işləmirsə, hal-hazırda deyəm ki, EDD deyilən bir şey var ki, unemployment proqramıdır. Ora müraciət edirsiniz. Dövlətçi yardımını edir. Yani maşınınız var diye size pul düşmü diye söhbəti yoxdur. Ya ben özün ümumiyyətlə belə yardımlarını nə vaxtsa almışammı, yani yararlanmışammı, Ha, yox, ümumiyyətlə mənim özüm çox da elə yox. Çox da yox. Yani son bu 2-3 ay ərzində bu iş hal-hazırda müqavilələr deyən deyənə EDD-yə müraciət etmişəm. Ama orada çünki şey yoxdur, mən çünki işlədiyim müddətdə pul ödəmişəm hər ay. Sanki bizim Okay. pensiyonlu kimi de Ya bir de oradır. zaten insanlar bunu başı mesela biz ödediğimiz pulu geri alır. Yani öz pulumuzu al verirler bize. Ay sen Yani bakan da öz pulumuzu yer başka pul almışım. vermirler. Yani aslında elədir. Bir sualdır ki Dallas'ın havası hakkında. Hemen Dallas'ta olmamışım bilmirəm. Hal-hazırda mövzumuz da Kaliforniya'dır. Yani Kaliforniya'da bağlısı olsa. Benim sualım demeli neyle bağlıdır? İlk kazancın yadındadır mı Amerika'da? Ne kadar pul almıştın ilk günün kazancı? Həmin o fəhlə işlədiyim gün oldu. Saatıma səhv etmirəmsə 8 saat. Yox. Hə. 160-170 dollar pul idi ilk gün. 160 yapmış. Ha. Bəli. Ben de hafta 90 dolar pulla gelmiştim. Yani benim yardımda olan bir şey. Aslında Amerika'da simbolik bir şey mənası görsensin ama bizim çok büyük mənada şey. Çünkü bu Amerika gelip düştüğümüzde kazandığımız ilk puldu. Yani o kadar eziyetin içinde. Ben de çok sevindim ki sen böyle bizim için samimi danışırsan ve aslında pişman olmamağından bağlı samimi danışırsan. Ümumiyyətlə Amerika'da subay aile arasında böyle de subay insan ve aileli insan yaşama aslında fark var mı? Yani yaşama standartlarında xərclər diyelim, ne bileyim yaşama xərcləri diyelim ümumiyyətlə. Bayağı çünkü çok güzel vurguladı ki subay insanları mesela oğlanlara en çok məsləhət gördüm ki rızıqlarından çıxmasa. Çünkü bu halı mən də görmüşəm. Şahid olmuşam. Çok təəssüf ki, burada Amerika'da fantastik pul kazanabilirsin. Yani Azerbaycan'la müqayisədə.
Aslında kazandığın pul fantastik değil ama Azerbaycan'a müqayisədə birdən-birə 50 4 bin, 5 bin dolar pul gəlir və bu səni havalandıra bilər. Yəni belə deyək ki, idarəni itirə bilər. Yəni, hazırlıqlı deyilsən sən. Düzdür, düzdür. Sən istəyirsən ki, sən eləsən subay Amerikanlı, daha da subay imigrantdan, evli imigrantların xərclərinə qədər bir-birinə fərqlənir ümumiyyətlə. Nədədir fərqlənir? Belə deyim ilk öncə. Subay insanların əslə baxanda avantajları çoxdur. Amerika'da subay insan, çızığından çıxmayan, fərq yoxdur istər oğlan, istərsə qadın olsun, avantajları biraz çoxdur. Nə mənədə çoxdur ki, deyəlim ki, sənə bir iş təklif olunub, sən deyəlim ki, bir neçə ştatları gəzəcəksən və yaxud da iş belədir ki, çoxsu yollarda olacaqsan, amma normal bir məbləğ qazanacaqsan və sən bu pulu save eləyə bilərsən, bir 6 ay bir il işləyib, ondan sonra özün üçün istədiyin bir şey qura bilərsən. Bu tərəfdən avantajları çoxdur. Dezavantajı bundadır ki, hə, yəni, orada dedim ki, bir yaş faktoru var. Baxır siz hansı yaşınızda subaysınız. yəni, əgər 22, 23, 24 yaşında subaysınızsa, oh, nə güzel, yəni, ən gözəl yaşdasınız da, özünüz üçün gəzin, kef edin. Hər cür şərait də var. Təbii ki, yenə deyim, cızıq açmamaq şərti ilə. Tamam, razıyam. Amma gəlirsə artıq 30-35 yaşdan yuxarı bir insanların subay olması həbirə çətin olur. Çünki baxmayın, nə qədər olmasa bunun indiyənə kimi yəni, bir ailə qayğısını görüb deyəlim ki, və yaxud da evə gəlirdi, yeməyi var idi. Hə, bunlar artıq yoxdur qabağında. Gəlib yeməyini də özü pişirməlidir, paltarını da özü yumalıdır. Yəni, mənim özüm məsələn, bunların hamısı keçmişəm də, evə gəlmişəm, yorğun və yaxud da yeməyi də özü pişirmişəm, paltarımı da yumuşam, özü sürəm, evdə təmizləmişəm. Hələ, çünki orada yaşıramsa, bunu eləməliyəm. Bəli, yəni, təmizliyi sevən bir insan olduğuma görə. Hə, bəzi insanlar var ki, evinə girirdin, uf, uf, yəni ki, aylardır, ümumiyyətlə, son sənə varsa, hamısı qalıb orada. Çox bərbad bir vəziyyətdədir. Heç sevilən bir şey deyil bu. Evli insanların avantajları bundadır ki, təbii ki, yəni, əgər normal bir qazancı varsa, deyəlim ki, normal bir işdə işləyirsə, təbii ki, ən gözəli budur. Ailən yanında, evladların yanında, işdən sonra gedirsən, gəzirsən özün üçün, haran istəyirsən, yəni heç kim orada pəm yer atmır. Uşağının təhsilində məşğul olursan, təbii ki, uşağın gələcəyi üçün daha yaxşı şeylər öyrənə bilirsən oradan. Çox gözəl. Burada bir suallar, bir sualda qabaq salamlar var. İsmail Talıbov, gözəl insan necəsən deyir, səni salamlayır. Sağ ol, gözəl insan, çox sağ ol, təşəkkürlər. Kamran Cəlilov səni salamlayır. Əleyküm əsəlam. Deyirəm. Və çox gözəl bir sual var, Laçın Cəbrayılın bir sualı var. Ki, Amerikada etirazlarla bağlı düşüncən, ümumiyyətlə o sənə nə qədər effektiv hiss elədin o etirazları, ümumiyyətlə düşüncən necədir? Bir də ki, orada ümumiyyətlə sənin özünün, belə deyək ki, qaradərlilərlə bağlı münasibəti, fikrin. Qaradərlilərlə belədir ki, qaradərlilərlə mənim açıqca problemim yoxdur. Okay. Yəni, hər zaman pərdəmi saxlamışam onlarla. Çünki, ümumiyyətlə bir şey deyim ki, insanın özündən bilə çox şəxsidir. Yəni, insan özünə tərdirsə, ona doğru gedir. Məsələn, mənim özüm davadan, şavadan, biraz risklərdən uzaq ola bir insan olduğuma görə çox yeyib gedib, yəni, problemi başımı salmıram. Qaradərlilər, belə deyim ki, iki formada olurlar. Ya yaxşısı var, ya pisi var. Yəni, bunların bir ortası yoxdur. Yaxşı olanlar da olur. Məsələn, mən tanımışam heç dənsin ki, çox yaxşı insanlardır. Yəni, Bakı nə bilək ki, Dastoyn oğlanlardır. Və yaxud da, yəni ki, mədənidirlər, məhdilər. Pisi də ki, zatən pisdir. O ki, gəldi Amerikada baş verən hadisələrə fikrim belədir ki, açığın deyim ki, Amerikada baş verənlərlə bağlı fikirlərim çoxdur. İndi bəzilərindən burada səsləndirmək istəmirəm ki, istər həm siyasi şeylər olsun, nə olsun. Mən siyasi ekspert deyiləm. Bir şəxs olaraq fikrim budur ki, əslən baxana çox da pis bir şey görmədim mən. Hə, orada qara polis suçluykən suçlu duruma düşdü. Suçsuzkən, suçsuzkən. Yəni ki, hər hansı bir günahı olmadan günahlı duruma düşdü. Bəli, bəli, haqsız, haqlıykən haqsız duruma düşdü. Haqlıykən haqsız duruma düşdü. Amma insanların reaksiyası, əvvəl o başlanan dinc aksiyaları, yəni mən də şey eləyəm ki, təbii ki, o çox düzgündür. Hətta polislərin özləri diz söklər, üzr istədilər, yad elədilər. Yəni bunu da belə gördünüz ki, yəni sakitçiliklə sülhləndə artıq məsələ bitib demək olar ki, heç yerdə heç nə qatış olmur. Hə, bu iş olmadı və bir vaxt bir insanın səhvinə görə bütün hamısı durub şey eləmədilər ki, belə nədir? O, amma yağmalamağa gələndə isə o girib dükanları dağıdı və neyin edilər? Bir dənə fikir versən, o deyil, ancaq yenə qaralardı. O bəxtim ki, hansı ki, o pis qaralardı ki, onlar ancaq bunu edirdilər orada. Qardaş, həqiqətən bütün suallara cavab verdiyin üçün, vaxtını bizlərə həsr etdiyin üçün, ayırdığın üçün qızıl vaxtı və təşəkkür edirəm. Və səni də zaten təqdim eləmişəm, zaten sualları da, salamları da özün görəcəksən, o salamlara bir-bir cavab yazacaqsan, yəni inanıram buna. Son olaraq tamaşaçılarımıza, izləyənlərə fikrin, sözün, arzun nədir? Yəni bütün ümumi deyə bilərsən, nə istəsən.
Hamıya dediğim kimi uzun ömür can sağlığı arzulayıram. Yine deyirəm Green Card udanları bir daha təbrik edirəm. Heç bir şeyden çekinmesinler. Amerika o şansı açıbsa, yani bunun özü Allah tarafından size verilen bir nimetdir ve bundan yaxşı istifade edin deyərdim mən. Gelenlere de dediğim kimi, yani tələsməsinler, daha etraflı məlumatları alsınlar, basın sayfada paylaşan videoları çox şey eləsinler, fırsatlar haqqında məlumat alsınlar ki, hara gedirəm, nə iş görəcəm, nə tələyəcəm. Ve hamıya mehribansızlık arzu edirəm. İnşallah, tabii en büyük arzum, en büyük arzumun biri budur ki, tek Amerika'da yok, bütün yerde yaşayan Azerbaycan hamısı, yani burada mesela özünde, fark yoktu, ister Virginia, ister California, ister Chicago'su olsun, Texas olsun, hamısı bir olsun. Yani Amin. bizim milleti ben her zaman bir görmek istedim. Kütle kimi görmek istemiyorum. Amin Millet abi. olarak görmek Çok istedim. sağ ol. Ben de sağollaşalım. Sağ olsun bir sual istedim. Diğer sonra devam edeyim. Daha doğrusu sağollaşalım. Gelecek seçkilerde Trump'ı görmek istedim prezident olarak. Bir şahsi Nece? olarak. Trump'ı gelecek seçkilerde prezident olarak görmek istersen mi? Valla belə deyim, yani açığı prezidentin istər Trump olsun, istər Trump olsun, kimlə olsun, məsul fərqi yoxdur. Biz onu Buranın ən üstün istemiyoruz. Ben cəhəti... tamam abi, biz insana başlıyoruz. Biz onu istemiyoruz aziz dostlar. Bizim için biz artık siz isteyebilirsiniz. Çünkü siz gelmek isteyen imigrantlar, olası kanunları size tətbiq edebilirler. Ama biz burada olan imigrantlar bunu o kadar da büyük belə yani. Ben mesela için Bilirsiniz ya, yani Elmacı istiyorum. Sizin sözler kuvvet. Amerika'da sistem öyle bir şey qurulub ki, burada prezident veya da şahsa göre qurulmur heç bir şey. Ha, o gəlib neyse değişmek istiyor, neyse qanunlaşa bilir, ama o tam getmir. Çünkü burada qanun var. Yani o toxunulmaz qanunlar var burada. Buranın esas şey Amerika qanunları belə qurulub ki, yani bura zaten miqrantlar ölkəsidir. Hamı üçün hoş gəlmirsən. Qapı açıqdır. Evet. Yaxşı insansın tabii ki. Yani burada Trump mı oldu, Obama mı oldu, nem o birisi mi, bu birisi mi? Yani bizim için hiçbir adet yoktu. Kim olursa olsun. Qanunlar esas buna normal gelirse problem yoktu benim için. Çok sağ ol efendim. Hakikaten teşekkür ederim. Sağ ol vaxtını ayırdığınız için. Hakikaten çok çok var ol ve ahır ki bu alındı bizde ve bunun tesadüfen biz ikimiz de kırmızı giymişiz dostlar. Bu hesaplanmış bir şey Bilmiyorum. değildi. Evvelden diyeyim. Yani tesadüf biz danışanda ancak sesli danışmışız. Yani görüntüyle danışmamışız ki böyle bir şey olsun. Sadece artık kameranın da gördüm ki ikimiz de kırmızıdayız. Çok maraqlandım. İnsanların sana dost salamı Aleyküm var. selamlar. Ve sana geçen de bütün ya seni tanıyanlar, tanımayanlar, sual yazanlar mı? Sen çok sağ ol diyor. Güzel izahın için. Buyurun. Ve ben hakikaten de sana teşekkür ederim. Olan adından da, öz adından da. Çok sağ Buyurun. ol, var ol. O gün olsun ki inşallah ürəyin istəyən insanlar da, yani bacını nəzərdə tuturam, qardaşını nəzərdə tuturam, onlar da qalib olsunlar ve onun sevincini bir yerdə paylaşaq, bölüşək İnşallah, ve bir inşallah. də canlı yanı ailəvi, siz ailəyə oturasınız ve biz onu danışaq, bir qohum əqrabadan danışaq. Öpürəm, İnşallah, özünə müayən inşallah. qardaşım. Çok Sağ hayır. ol, Allah razı var ol. olsun. Hamıya Hələlik. salam dualar. Sağ olun. Hələlik dostlar.